Hər vaxtınız xeyir olsun, istərli izləyicilər. İctimai televiziyanın efrində növbəti diqqət mərkəzi yekun proqramıdır. Telemekanın ən geniş formatlı talk show-su fərqli şəkildə növbəti dəfə təqdim olunur. Həftənin ən əsas hadisəsini fikri müxtəlif olan ekspertlərin iştirakı ilə müzakirə edəcəyik. Bugün bütün dünya koronavirusun əsrinə çevrilib. Pandemiya bir çox sahələri iflic etsə də, amma müsbət tərəfləri də var. Məsələn, hazırda hökm sürən bir çox münaqişələr nisbətən səngiyib. Amma nə olursa olsun, Azərbaycan üçün bir nömrəli problem yenə də Dağlıq Qarabağ münaqişəsidir. Bu həftə münaqişənin nizamlanması üzrə növbəti danışıqlar baş tutdu. Həftə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun açıqlamaları ilə də yadda qaldı. Rusiyanın Qarçikov fondu tərəfindən dəyirmi masa təşkil olunur. Rəsmi Moskva Xarici İşlər Naziri səviyyəsində təmsil olunur və Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov BMT qətnamələri ilə bağlı danışarkən, hazırda Dağlıq Qarabağ münaqişəsinin nizamlanması istiqamətində mərhələli həll variantını təşkil edən, özündə ehtiva edən bir sənəd var. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ətrafında indiki vəziyyətdə yaranan canlanma nəyi dəyişəcək? Qonağımız millət vəkili Erkin Qədirdir. Xoş gəlmişsiniz. Təşəkkür edirik hər birinizə dəvətimizi qəbul etdiyiniz üçün. Haqqında danışdığınız 5 üstə gəl 2, yəni 2 rayonun da əlavə olunması formatı zaman-zaman müzakirə olunub. Hətta Ermənistan da bu formatda olan danışıqlarda bəzən konkret fikir bildirməkdən çəkinib, yəni geri addım atdığını da şahid olmuşuq. Bax, indiki məqamda rəsmi Moskvanın Ermənistana bu formada təzyiq göstərməsində Dağlıq Qarabağ münaqişəsi nizamlanma formatı bir alət kimi qiymətləndirilə bilər? Ola bilər, bunu istisna etməyə əsasımız yoxdur, amma biz öz mövqeyimizi bu güman üzərində qurmamalıyıq məncə. Yəni, Rusiyanın Ermənistanla nə haqqı hesabı varsa özü bilər. Yeri gəlmişkən, icazənizə girişdə bir bunu deyim. Bizim bütün rəsmlərimiz konflikti Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi kimi adlandırır. Düzdür, yazılışda Ermənistan-Azərbaycan vergül Dağlı Qarabağ kimi gedir və o mənanı aydın göstərir. Amma səslənişi çox uğursuzdur. Biz bunun da mövzunu bilməyən auditoriyanı ancaq çaşdırırıq. Mən hesab edirəm ki, bir münaqişə elə öz adı ilə çağırılmalıdır. Ermənistan-Azərbaycan münaqişəsi. Dağlı Qarabağın adı orada adısa hallandırılmalıdır. Bir neçə səbəbdən. Birincisi, Ermənistan özünü münaqişənin bir hissəsi saymır, tərəfi saymır. Onların rəsmi mövqeyinə görə bu Azərbaycanla Qarabağ arasında münaqişədir və onlar güya Qarabağın təhlükəsizliyini qorumaq üçün iştirak edirlər danışıqlarda ki, bu cəfəngiyyətdir əlbət ki. İkincisi, Dağlıq Qarabağ adlı inzibati ərazi vadi yoxdur Azərbaycanda, o çoxdan rəsmən ləğv olunub və başqa bir argument odur ki, münaqişə Dağlıq Qarabağdan sərhədlərini çoxdan aşıb. Halbuki ki, bu Ermənistan-Azərbaycan münaqişəsidir. Biz hər yerdə bunu bu cür adlandırmalıyıq. Onsuz da, məsələn, ingilis dilində də zaten hamı bu cür gedir bütün sənədlərdə. Heç bir xaric. Ancaq mən bizim rəsmilərdən, bir də ruslar hərdən bunu bu cür adlandırır. Bu Ermənistan-Azərbaycan münaqişəsi. Mərhələli plana gəldikdə, Fərid bəy burada tamamilə doğru vurdu ki, yəni Madrid prinsiplərinə Kazan formatının arasında kiçicik bir düzəliş oldu. 7 ərazi yerinə 5+2 formulası ortaya qoyuldu. Və burada bir maraqlı detallı xatırlatmaq istəyərdim. 2008-ci ildə Rusiyanın Gürcüstana təcavüzündən sonra Azərbaycan rəhbərliyi burada bir fürsət gördü. Çünki Rusiyanın Ermənistanın Gürcüstan üzərində quru əlaqəsi kəsildi və Azərbaycan rəhbərliyi münaqişənin çözümü variantı kimi Ermənistanla Rusiya arasında quru əlaqəni bərpa kimi bir təklifdə bulundu. O zaman bilirsiniz ki, İlham Əliyevlə o zaman Rusiyanın prezidenti olmuş Medvedev bir il ərzində 11 dəfə görüşüb. Bu çox nadir haldır, bir ildə 11 dəfə görüşmək. Soçida, Peterburqda, Moskvada, hər yerdə. Elə həmin dönəmdə İlham Əliyev prezident olaraq ilk dəfə və bu düsturu səsləndirdi. Çünki bizim prezidentlərin heç birisi bunu deməyib. Hər zaman əksinə deyib ki, biz ərazimizi mübahisələndirmirik. Biz Dağlıq Qarabağ ətrafında işğal olunmuş rayonların hamısını birdən qaytarılmasıdır. Bu doğru bir mövqedir, bu maksimalist olsa da, amma doğrudur. Yalnız o zaman da İlham Əliyev ilk dəfə 5+2 formatını səsləndirdi. Öz mövqeyi kim yox? Yəni, bir təklif müzakirə olunan bir mövzu ki. Ondan sonra daha bir təkrarlanmadı. Mənim gümanım budur ki, o bunu yenə də o kontekstdə nəzər alsaq, Rusiyanı həvəsləndirmək, şirinlikdirmək kimi
dedi. Ki bu da anlaşılandır. Aslında ben Rusya'nın bu münaqişədə müsbət rol oynayacağını düşünmürəm. Bu mənə də Qüdrət bəylə razıyam. Amma Qarabağ münaqişəsinin çözümündə Rusiya ilə yaxınlaşmağı doğru sayınları da anlayışla qarşılayıram. Çünki hamı bilir ki, Qarabağ ilə Rusiyanın əlində bir alətdir. Siz dediyiniz kimi. Ermənistana da təzikdir, Azərbaycana da təzikdir. Sadəcə Azərbaycan həm coğrafi olaraq, həm də olduğu duruma görə, məsələn, Gürcüstan kimi fəal olmayıb heç zaman. Hətta mən bir dəfə onu yanılmıramsa, Xarici İşlər Nazirimin mavini Araz Əzimovun dilində konferansların birində eşitmişdim ki, o demişdi ki, bizim strategiyamız Gürcüstandan bir addım geridə. One step behind Georgia. Yəni biz baxırıq ki, görək Gürcüstan nə edir, hara gedir, hansı zərbələr alır. Təbii ki, Gürcüstandan öncə biz NATO-ya girəsi deyilik. Coğrafi olaraq da bu mümkün deyil. Və biz Gürcüstanı 2008-ci ildə düşdü, halı gördük. Ondan sonra Azərbaycan ritorik olaraq da geri çəkildi. Artıq o arzularını belə açıq bildirmir. Rusiya ilə daha yumşaq davranır. Amma hamı bilir ki, burada destruktiv rol oynayan məhz Rusiyadır. Ona görə mən Qüdrət bəyin söylədiklərindən razıyam ki, Lavrovun dediklərini, yəni biz nəsə bir aşırı dəyər vermək və yaxud ondan hansısa bir çözüm variantını gözləmək mövqeyində olmamalıyıq. Paşinyan yeni hələ hakimiyyətə gəlmişdi. O 2 il bundan öncə mən Qazaxıstanda bir konferansdaydım. Orada Alman fondları birlikdə təşkil etmişdilər, amma keçmiş Sovet Respublikalarından siyasətçiləri və ictimai xadimləri və analitikləri çağırmışlar. Ermənistandan da bu yeni adamlar gəlmiş, Paşinyanın komandasını. Mən onları tanımırdım. Bunlar yeni idilər, gənc idilər. Onlar dedilər ki, biz Madrid prinsiplərinə qarşıyıq, biz o danışıqlardan çıxacaq. 2 il bundan öncə mən ondan bu söhbəti eşitmişdim. Hətta mən gəlib Facebook səhifəmdə yazdım ki, Napoleon məşhur sözü var ya, düşməniniz yanılanda ona mani olmayın. Çünki açığı, mənim şəxsi fikrimdə, mən Madrid prinsiplərini öz ölkəmiz üçün faydalı saymıram. Xüsusilə orada Qarabağdakı referendum məsələsinə görə. Amma burada da diplomatlarımızın dediyi kimi birinci addım uğursuz olardı. Əgər biz özümüz oradan çıxmaq istədiyimizi ifadə eləsək, konstruktivlik görüntüsünü dağıda bilərik və özümüzə ziyan vura bilərik. Amma bir halda ki, ermənilər bunu eləmək istəyir. Mən onda hətta Facebook səhifəmdə yazdım ki, nə gözəl, eləsinlər, biz onlara bu işdə mane olmayaq. Qoy onlar çıxsınlar Madrid prinsiplərindən, çəkilsinlər daha doğrusu. Bu bizim də yararımızadır. Və mən belə başa düşürəm ki, o yanaşma onlarda dəyişməyir. Paşinyan yanıla-yanıla bu yolla gedir. Yerə gəlmişkən, elə həmin o konferansda, orada Rusiyadan Vladimir Rışkov var idi. O vaxtilə Rusiyanın baş naziri mavini olub, indi müxalifətdədir. Bu, bir Rusiya gərək ki, belə bir liberal qanadın, liberallar vahid deyil, orada bir neçə qanadı var. Bir qanada o, bir Rusiya adlanan bir partiya deyirlər hələ, amma hərəkətlər. O ermənilər ondan soruşdular ki, bəs biz qərb yönümlü siyasət yürütsək, sizin mövqeyiniz nə olar, Rusiya liberallarını? O da dedi ki, bilirsiniz nə var, bizim üçün fərqi yoxdur Ermənistanda hakimiyyətdə kimdir. Bizi maraqlandıran oradakı bazadır. Bizim bazamıza dəyməsəniz, istədiyi bir siyasəti yürədə bilərsiniz. Onsuz da uzağa gedə bilməyəcəksiniz. Və orada bir cümlə işlətdi, hətta rus dilində belə bir qaba, kobud sözlər var. Onu da mən dilimizə çevirə bilməyəcəm, amma rus dilini bilənlər anlayacaq. O dedi ki, если наши военные базы будет все хорошо, нам все равно, кто будет у вас у власти. Если же наша военная база будет плохо, то к вам приедут наши вежливые люди и там у вас все. Бабуну, хотя бабуну либералы дейб, мухалифет такие либералы дейб. Ona görə, məsələn, Qüdrət bəyin bayaq söylədiyi var ki, bu bir tək indiki Rusiya elitası deyil ki, SSR-ni bərpa eləmək. SSR biraz kommunist əhval-ruhiyyəsi yaradır deyə nostalji ilə oynayırlar. Amma yeni nəsil, liberal sayılan Rusiyada da onların geopolitik baxışı budur ki, həqiqətən bu keçmiş SSR Respublikası, ideoloji keçmiş hər nə olubsa, bu coğrafi olaraq, geopolitik olaraq bu bizim zonu. Biz bunu boş buraxa bilmərik. O baxımdan, əlbəttə ki, Rusiya Ermənistanı bir aliyyət kimi istifadə edir və orada sərhədlərini qoruyur. Hərbi bazasını saxlayır. İqtisadiyyatının əsas aktivləri Rusiyanın dövlət şirkətlərinin əlindədir, mülkiyyətindədir. Ermənistanın hətta Zvartnos beynəlxalq İrəvandakı beynəlxalq havalimanında FSB-nin rəsmi o checkpoint deyirlərdir. Oturublar orada, çünki Rusiya sərhədi kimi baxılır o məsələyə. Yəni, Ermənistanın imkanları çox məhduddur. Hətta Avropa Birliyindən, bizdə çox hayküy oldu buna görə ki, Ermənistan bizi qabaqladı, Avropa Birliyindən müqavilə imzaladı, amma Rusiyanın bəyənmədiyi bütün müddələri oradan çıxartdı. Ona görə hesab edirəm ki, Paşinyan düzdür, qıcıq verir, narahatlıq doğurur, onun cavabı verilməlidir.
Bununla belə mən hesab edirəm ki, Paşinyan o useful idiot kimi məsələsi də, yəni faydalı idiotdur. Yəni ona mane olmaq olmaz bu işdə. Yəni Napoleonun məşhur sözünə qayıtmaq. Düşməniniz yanılırsa ona mane olmayın. Hatırlayırsınız, Paşinyan hakimiyyətə gələr gəlməz elan elədi ki, o Millətlər niyə çökür məşhur kitab Why Nations Fail onun müəlliflərindən biri Darim Acemoğlu əslən ermənidir. Paşinyan elan elədi ki, o onu iqtisadiyyat üzrə müşavir dəvət edəcək. Məşhur iqtisadçıdır, dünyada tanınır. Gəlmədi Darim Acemoğlu. Və onda da mənim gümanım buydu ki, yəni gəlib də niyəcəkdi? Əgər o həqiqətən yaxşı iqtisadçı kimi ki, belə tanınır dünyada. Paşinyana deməli idi ki, Qarabağ yükünü at. Çünki Ermənistanın iqtisadi inkişafının ən böyük əngəli elə Qarabağdır. Həm oraya yatırılan pullar boşa çıxır, həm Azərbaycanla iqtisadi əməkdaşlığın qarşısını alır. Bunu demiş olsaydı, yaxşı iqtisadçı kimi məsləhət versəydi, pis erməni olacaqdı. Yaxşı erməni kimi desəydi ki, yox, Qarabağı saxlamaq lazımdır, bunu Azərbaycana vermək olmaz, pis iqtisadçı kimi görünəcəkdi. Ona görə gəlmədi, qəbul eləmədi Paşinyan dəvətini. Yəni o konstruktiv adamların hansını geyindi, bilmirəm ki, konkret kimi nəzərdə tutursunuz, amma hər halda olmamış deyirlər, var yəqin ki. Onların belə, məsələn, Ermənistan rəhbərliyinə təsir imkanları çox məhduddur. Biz Ermənistanı düşünərkən və kimlə qarşı-qarşıya olduğumuzu düşünərkən, bir tək məsələn, Ermənistanın Rusiyaya bağlılığı və s. kimi mülazələrindən məhdudlaşmamalıyıq da. Ermənistanın özünü və o erməniliyi bir funksional birlik kimi təsəvvür etmək, onun iç quruluşunu bilmək lazımdır. Ona görə, məsələn, onların variantları bizdən daha çoxdur. Nəyə səbəbdir? Eyni məqsədə varmağa çalışan bir-birinə qarşı olsalar belə, oyunçular var Ermənistan siyasi səhnəsində. Erməni hökuməti, Ermənistandakı müxalifət, kilsə və diaspora. Diasporanın özünün də içində hələ bölgülər var. Bunlar öz aralarında bəzən çox kəskin mübahisədə qarşı durmalarda olur. Amma bunların ortaq maraqları və məqsədləri var. Bizə gələndə biz onları məsələn o cür görürük. Amma kilsənin öz çevrəsi var, diasporanın öz çevrəsi var, öz Amerikadakı diaspora, Fransadakı diaspora, Orta Doğudakı diaspora, bunu unutmayaq, Ərəb ölkələrinə nüfuz edə bilirlər. İrandakı, Rusiyadakı, yəni bunlar çox fərqli ermənilər olsalar da, fərqli kontekstlərdə yaşayıb çalışsalar da, Türkiyə ilə, Azərbaycanla bağlı maraqları eynidir, məqsədləri eynidir. Bizim çətinliyimiz ondadır ki, diplomatiyamızın çətinliyi ondadır ki, sən Ermənistanla danışanda, yəni bir tək Ermənistanla danışmırsan. Yəni o variantların, o çox oyunçuluq ki var, eyni məqsədə xidmət edən, eyni məqsədə nəticəyə varmaq çalışan, bir-birinə qarşı olsalar da bir neçə oyunçu var. Bizim elə üstünlüyümüz yoxdur. Həqiqətən mən də hesab edirəm ki, Ermənistandakı iqtisadi çətinliklər onları Qarabağı bizə qaytarmağa sövq etməyəcək. Yəni, ən azından biz bunu güman etməməliyik. Bəli. Çünki Ermənistan cəmiyyətində o, belə bir termin var da, cost tolerance, yəni itkiyə dözüm. Gəlin etiraf edək ki, ermənilərdə itkiyə dözüm bizdən çoxdur. Yəni, Qüdrət bəy risklərdən danışdı. Bizim cəmiyyət həmişə, insanımız da elədir, cəmiyyətimiz də elədir. Çox ehtiyatlanır, risk almağı xoşlamır. Hətta aprel döyüşlərindəki ictimai, sosial şəbəkələrdə reaksiyalardan da gördünüz ki, alınmış strateji mövqələrdən daha çox itkilər müzakirə olundu. Ki, itkilər həmişə təbii ki, ağır itkidir, hər bir şəhidimiz bizim üçün əzizdir. Bununla belə sanki onlar elə belə heç nədən ölmüş kimi bir rəy yaradılmağa çalışıldı. Bunun üzərində biz çox işləməliyik. Ona görə savaşa hazır olmamamızın, mən bu burada hərbi baxımından demirəm. Ordumuz təbii ki hazırdır, mən buna inanıram. Amma cəmiyyətimizdə bu itkilərə dözümü gücləndirə biləcək təsisatlar yoxdur. Varsa da çox zəifdir, onların özləri də zəifdir. Ermənilər çeşidli səbəblərdən, bunun tarixi kökləri dərindir, bu məsələdə bizdən daha dözümlüdürlər itkilərə. Ona görə onlar o iqtisadi çətinliklərə də dözəcəklər, beynəlxalq baskılara da dözəcəklər, tək o tutduğunu buraxmasınlar. Özləri də həmişə deyiblər, çeşidli konferanslarda özlərindən eşitmişəm ki, Qarabağ savaşında qalibiyyət onlar üçün müstəsna əhəmiyyət daşıyır. Çünki min illərdən sonra bu ermənilərin ilk qələbəsidir. Onlar həmişə o Tigranla falanla öyünürdülər. Orada ki, neçə min ildən sonra əlimizə ilk dəfə bir qələbə düşüb. Biz bunu necə əldən verə bilərik?
Yani onlarda o ona istediğiniz adı verə bilərsiniz, lap tərslik də deyə bilərsiniz ona, amma fakt faktlığında qalır. Biz ermənilərin hansısa səbəbdən yumşalacağına, xoş niyyətli olacağına, gələcəkdəki faydaları hesablayıb bizimlə barışacağına ümid etməməliyik. Biz öz siyasətimizi yürütməliyik. Bax, bunların baş verməyəcəyi gümanı üzərində. Hörmətli qonaqlar, artıq müzakirəmizin sonudur və istərdik sonuncu sualımıza hər biriniz öz yekun fikirlərinizi bildirəsiniz. Post-pandemiya dövründə Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində hansısa irəliləyiş gözləyirsinizmi? Proqnozlarınız nədir? Buyurun, Erkin müəllim, sizdən başlayaq. Valla, onun pandemiya ilə heç bir əlaqəsini görmürəm. Belə deyək də, düzdür. Müharibə gedə-gedə həm də 20 yaşlı epidemiyaların baş verdiyi hallar olub, Birinci Dünya Savaşı zamanı. Məsələn, o İspan qripi ilə savaşda ölənlərin sayından daha çox elə o qrip öldürdü. Belə tarixi örnək kimi maraqlı bir hadisə idi, amma mən pandemiya dönəminin və yaxud hətta pandemiyadan sonraki gedişatın Qarabağdakı gedişatlə açığı əlaqəsini görmürəm. Bizim mövqeyimiz haqq mövqeyidir, biz nə istədiyimizi yaxşı bilirik, hazırlaşmalıyıq, ordu öz yerində, diplomatiya öz yerində. İqtidar, müxalifət, hər hənin öz funksiyası var. Bax, o mən dediyim məsələ, ermənilər bizdən daha yaxşı o qrup və oynayır o oyunu. Eyni məqsədə çeşidli yollarla gedirlər. Biz deyirik ki, həm məqsədimiz eyni olsun, həm yolumuz eyni olsun. Bu belə olmur. Aramızda təməl anlayış olsun, təməl anlaşma olsun. Amma çeşidli yollarla bir-birimizə mani olmayaraq, amma eyni məqsədə gedək. Burada biz ermənilərə çox uduruq.